Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində 4 otaq, 1 mərtəbə, paket qırşalı. Dəmir darvazasını gördünüz kimi, həyətindən çəkib çəkiram indi hal-hazırda təqdim edirəm sizə. Bax belə paket qırşalı, şəxsi tikili, həyətinə 3 maşın daxil ola bilər. Yerinin 5 daş kürsülü, belə bir ev istəyirsiniz, buyurun gəldi hörmətli izləcilər. Qonaq otağın pəncərəsi həyətə baxır. Mətbəx pəncərəsi həyətə baxır və evimizin iki yataq otağının pəncərəsi, evimizin, baxın, bu bür tərəfinə görsən keçid var. Yəni bə bura baxır, evin bür tərəfinə baxır. Ha həyəti də belə bir həyətdir. Həyətində bulağı, 2 dənə də ağacı var. Evimiz fasad görünüşünü çəkdim, paketdir, qırışadır, kubitsalıdır. Daxil olarkən evimizə, həyətin bir də çəkim göstərdim sizə, baxın. Evimizə daxil olarkən dəhlizimdən Otaqların qapıları hamısı dəhlizə açılır. Solda bura mətbəxdir, pəncərəsi öz həyətinə baxır. Burada solda bir yataq otağı, balaca bir yataq otağı, evin böyük tərəfinə baxır dedim pəncərə. Ən balaca otaqdır. Bura böyük üçün yataq otağıdır, görünüz kimi. Bunun da pəncərəsi evin öz həyətinə baxır. Burada üçüncü yataq üçüncü yataq otağı, pəncərə qonşu tərəf divara baxır. Ya hamsını deyirəm, aydın olaq ki, bir az sözü övət izləcilər. Evimiz cüt daşdır. Sanuzeri, axusanlarını anada özü boyayacaq. Keçəyim buradan da qonaq otağın çəkimsini göstərim. Bu qapıdan daxil olduq evə. Mətbəx, yataq otağı, yataq otağı, yataq otağı, sanuzer və qonaq otağı. Evimiz də 4 otaqdan ibarətdir, kupçalıdır. Qiymətini qeyd edirəm. Assalomu alaykum hörmətli izləcilər. Nağdı şəkildə satılır. Xahiş edirəm zəng edib deminkə şərtlə bir olur yoxsa yox. Yəni kredit şərtilənlə verilmir. Nağdı şəkildə 3 maşın həyitinə giran 4 otaqlı 1 mərtəbə ev istirsə bu ünvanı qeyd edin hörmətli izləcilər. Kupçalıdır. Dədim ki, Köhnə Bazarın Marshrut prospektinə e, prospektdə 250 metr məsafə, yəni məktəblərə çox yaxın bir ərazidə yerləşir. Yəni uşağa buradan qapıdan burax birbaşa keçir məktəbə. Yəni yolu maşın məhsul yolu keçmirisə. Sağ olun, sağ olun, hörmətli izləyicilər.